Bunlar Ermənistan Respublikanın xüsusi xidmətin, təyinat xidmətində o işləyirlər. Ermənistan xüsusi xidmət orqanı nümayəndələrinə casusluq eləyən Azərbaycan vətəndaşı Aydın Zəkiyevin etirafları yayımlanıb. Qalan News xəbər verir ki, bu barədə görüntülər Xəzər TV-də yayımlanan Dövlət Təhlükəsizlik Xidmətinin fəaliyyətindən bəhs eləyən Qartal Zirvədə sənədli filmində yer alıb. Qeyd edək ki, Aydın Zəkiyev ötən ilin oktyabrında Dövlət Təhlükəsizlik Xidməti tərəfindən saxlanılıb. Həyata keçirilmiş əməliyyat istintaq tədbirləri nəticəsində Azərbaycan vətəndaşı 70-ci il təvəllüdlü Zəkiyev Aydın Zəkiyoğlunun Azərbaycanın suverenliyi, ərazi toxunulmazlığı, dövlət təhlükəsizliyi və müdafiə qabiliyyətinin zərərinə casusluq eləyərək Ermənistan xüsusi xidmət orqanı nümayəndələrinə Azərbaycana qarşı düşmənçilik fəaliyyəti aparmaqda kömək göstərməklə dövlətə xəyanət etməsinə əsaslı şübhələr müəyyən edilib. Həmçinin onun digər şəxslərin həmin xüsusi xidmət orqanı ilə məxfi əməkdaşlığa cəlb edilməsi də vasitəçilik etməsi barədə tapşırıq aldığı təsbit olunaraq saxlanılmaqla cinayətkar əməllərinin qarşısı alınıb.